Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva Fəxri Xiyabana gələrək xalqımızın ümumilli lideri Heydər Əliyevin məzarını ziyaret ediblər. Azərbaycanın dövlət himni səsləndirilib. Dövlət başçısı İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva ümumilli liderin ömrü gün yoldaşı, görkəmli oftalmoloq alim, akademik Zərifə Xanım Əliyevanın da məzarı üzərinə gül dəstələri qoyublar. Tanınmış dövlət xadimi Əziz Əliyevin ve Profesor Tamirlan Əliyevin de xatirələri yad edilib, məzarlar üzərinə gül dəstələri düzülüb.